Salam. Bəli, daha bir yorğun iş həftəsini geridə qoyduq və bu gün istirahət günüdür. Beyninizdəki bütün fikirləri və problemləri bir kənara qoyun. Kişi klubu verilişini izləyərək hər şeyi unudun. Verilişimizə sağlamlığınızın daima keşiyində olan Oksigen Klinikasının baş sponsorluğu ilə baxırsınız. Verilişin baş sponsoru Oksigen Klinikası. Klubumuzda nələr olacağını öyrənmək istəyirsinizsə, onların qısa anonsuna baxın. Kim nə geyinir, hamı onu geyinir. Yəni bu çox böyük problemdir. İnsanları əməliyyat edib, qabaqki sağlamlıqlarına və görmələrinə qovuşdura bilirik. 3 saniyə müddətinə rəqibi yıxmaq olar. Döyülmüşəm, həm də ki, döymüşəm, hər şey olub. 6-7 yaş daha cavan bir görüntüyə sahib olmuş olurlar. Xanımlar çox vaxt deyir ki, siz kişilərə nə var ki, nə tapsaz giyinirsiniz. Əslində bu belə deyil. Biz də səliqəli, dəbli, ən əsası xanımların xoşu gələ biləcək tərzdə giyinmək istəyirik. Bu yazın dəbi haqqında stilist dostumuz Fuad danışacaq. Dəb sözü biraz ucuzlaşıb. Yəni, dəb artıq dəbdə deyil, belə demək olar da. Artıq hər kəs özünə nə yaraşdırır, onu geyinir. Bu, doğrudan da haradasa yaxşı bir şeydir, yaxşı bir cəhətdir. Sən özünə nəyəsə uyğunlaşdırıb geyinə bilirsənsə, artıq dəb. Yəni, əgər sənə yaraşırsa, əgər daha qəşək görsənirsə, bu artıq dəbdir. Bir adam nəyəsə geyinir, çıxır efirə, misal üçün, müğənni olsun ya televiziya adamı olsun. Amma elə bilir ki, bu dəbdir. Hamı da başlayır onu yeməyə. Ola bilsin ki, bəlkə də dəbdir. Yəni, yaraşdı, yaraşmadı. Bunun məcbur deyilsən bunu yeməyə. Ondan da artıq yaxşı, gözəl şeylər var, dəbdə olan şeylər var. Yəni, onu yemə bilərsin. Qatıb qarışdırmaq, yəni nə isə, nə iləsə düzgün kombinə eləyib, eləməyib geyinmək, yəni mənim fikrimcə qarma qarışıq görsənir. Bu, bir əsli, haradasa ləkəli kimi görsənir. Yəni, mənim üçün, mən xoşlamıram, yəni qarıb qarışdırmaq. 2-3 dənə rəng hansı bir-birinə uyğun olsun, bu mənim üçün daha göz yorucu olmur. Ya o insanda zövq var, ya yoxdur. Yəni, yoxdur onun öz günahıdır. Onun nə, heç kimi günahı yoxdur, onun öz günahıdır ki, ona görə ki, o öz üzərində işləmir. Örgənmək istəmir, bu görür, hə, filan kəs geyindi, mən də geyindim, bu zövqdür. Yəni, bu zövqdür deyil, sənin içində, mən heç vaxt televizora baxıb, bizim müğənnilərə baxıb, heç vaxt geyinmərəm. Yəni, bu mənim üçün zövq deyil, insanın içindən, özündən asılıdır. Zövq ya olacaq, ya olmayacaq. Yəni, bu çətin bir şeydir. Artıq üst geyimlər dəyişilir, yəni, hamı keçir, yəni yüngül bir pencək olsun, yüngül bir gödəkçələr olsun. Bu yazın dəbində üst geyimlərdən cins kurtqalardır, gödəkçə qolu olmayan, hərbi geyimlər, yəni o printlərdə olan üst geyimləri daha dəbdədir. Bu yazda konkret bir rəng dəbdədirsə, desək yalan deyərik. Çox bir dizaynerlər qırmızı rəngi üstünlük verirlər. Qara üstündə qırmızı elementləri, yəni həm də o hərbi geyimlərin üstündə da, hətta o qırmızı rənglər əlavə olunur. Sometimes it burns, sometimes it hurts. When you say my name, but
Rənglər müxtəlifdir. Rənglərin çox hər bir rəngin neçə dənə çalarları vardır. Yəni qırmızının, göyün, yaşılın, sarının, çəhrayı rəngi, bənövşə, ərənin bir neçə növ çalarları var. Yəni mən onu belə deyə bilmərəm. Yəni onu gördükdə mən deyə bilərəm ki, hə bu bununla uyğun gəlir, bu bunu bundan düzgündür, bundan düzgün deyil. Ancaq onda deyə bilərəm mən bunu. Yəni durum deyim, misal üçün qırmızı rəng, bej rəng, qara rəngi harbisa kombinə eləyib bir ortama gətirmək olur. Yəni bu üç rəngi düzəltmək olur harbisa. Ya qırmızı bej, ya qırmızı qara, qırmızı ağ vəbsə düzgün deyil. Yəni qırmızı ilə ağ tam elə rənglərdir ki, onlar bir-birlərinə heç cür aidiyyəti yox. Dəbdə olan şalvarlar da artıq bu 2 ilə yaxındır ki, qısa şalvarlardır. Yəni artıq dəbdən düşmür o. Hətta hal-hazırda da o dəbdədir. Cins şalvarlar həmişə aktual olub. Yəni hal-hazırda indi də aktualdır. Bir ara hətta indi də mən şəhərə çıxanda fikir verirəm. Yəni o lap dar cins şalvarlar geyinlər, ayaqlarını qısaldırlar. Artıq dəbdə deyil. Düzdür, ola bilər o biraz dar olsun, o tam dar olmaz. İndi təzə tendensiya gəlir. Əvvəl belə varyonka deyirdilər, yəni belə biraz enli. Biraz enli cinslər artıq payızda ola bilsin ki, dəbə düşdülər yenə də. Yəni qayıdır 90-cı illər. Artıq indi hündür bel cinslər, yəni payızda ola bilsin ki, onlar dəbə düşdülər. Yəni cins elə şeydir ki, hər zaman hər bir insanın qarderobunda olmalıdır. Dəblə ayaqlaşan insanlar artıq o qədər formalaşıblar ki, onlar elə bilirlər ki, şəhərə çıxanda onlara ya pis baxacaqlar, ya ələ salacaqlar, ya söz deyəcəklər. Ona görə artıq o dəblə geyinən insanları çoxsunu biz şəhərdə belə adi çöldə görə bilmirik. Yəni, amma Avropa üslubunda ya xarici bir üslubunda geyinən insanlarımız bizdə çoxdur. Həftə boyu yüzlərcə xəstə müayinə edirəm və insanları ən çox narahat edən katarakta. Gözümdə mirvarı suyu varmı, yoxmu deyə sualı ilə poliklinikamıza müraciət edirlər. Bugünkü sağlamlıq rubrikamızı məhz mirvarı suyunu həsr etdik. Bəli, bayaq qeyd etdiyim kimi, həftə boyunca baxdığım yüzlərcə xəstə içində mirvarı suyu ən sıx görülən patologiyalardan biridir. Bilinənin əksinə, mirvarı suyu təkcə yaşlı insanlarda yox, həmçinin cavan insanlarda, hətta uşaqlarda da görülə bilən bir patologiyadır. Mirvarı suyu Yunan dilindən şəlalə anlamına gəlməkdədir, katarakta. Elimizdə isə mirvarı suyu bu kəlimənin tam mənasında ifadə edir. Çünki göz bəbəyin arxasında adeta qara ya da qırmızı rəngdə alışıq olduğumuz refleksi mirvarı suyu xəstələrində bəyaz bir refleks olaraq görürük. Mirvarı suyu yaşla ortaya çıxan, gözünün içində billur olaraq dediyimiz şəffaf bir mərcəyin bulanıqlaşması nəticəsində ortaya çıxır. Şəkər xəstəliyi kimi və yaxud da revmatizm zamanı istifadə olunan steroid dərmanlara bağlı olaraq da mirvarı suyu ortaya çıxır. Mirvarı suyu yeni doğulmuş uşaqlarda çox böyük və ciddi bir problemdir. Çünki biz onları uşaqların doğduğu andan etibarən bir neçə günlüyündən də diaqnostikasını edə bilirik. Lakin uğurlu bir əməliyyat üçün yeni doğmuş uşaqlarda 3 ay qədər müddətdə gözləmək lazımdır. Bir çox valideyn burada uşaqların böyüməsini gözləyirik deyə düşünür. Uşaq kiçikdir, körpədir, narkoz alınması təhlükəlidir deyə düşünür. Əslində bu belə deyil. Yeni doğmuş uşaqları, günlük uşaqları bilə əməliyyat etmək mümkündür. Bizim gözləməyimizdə əsas məqsəd mirvarı suyu əməliyyatı zamanı yaşaya biləcəyimiz fəsadların və əməliyyat sonrası görülə biləcək fəsadların ki, burada
yeni doğmuş uşaqlarda daha çox glaukoma fəsadını görürük, onların qarşısını ala bilək. Bu uşaqlar üçün ideal yaş 3 yaş, 3 aylıq müddətdir. Yeni doğmuş uşaqlardan bəhs edirəm. Narahat olmağa dəyinməz. Əslində, bəzən valideynlər uşaq yanıma gətirirlər. Mən müayinə edirəm mirvarı su, gördüyüm zaman sevinirəm. Çünki bəyaz refleks gözün arxasında gördüyümüz hər uşaq mənim üçün göz xərçəngi xəstəsidir. Onlardan mirvarı suyu aşkarlandığında sevinirəm. Çünki mirvarı suyu ən azından müalicəsi olan bir xəstəlikdir. Cərrahi olaraq əməliyyatı 1 yaşın altında uşaqlarda edirik. 1 yaşdan sonraki uşaqlarda gözün içində linza implantasiyası edərək əməliyyatı 2 etapa bölürük. Yaşlılarda mirvarı suyu artıq təhlükəli hal olmaqdan çoxdan çıxmışdı. Mənim mirvarı suyu əməliyyatlarım 3-4 dəqiqə qədər qısa bir vaxt alır. Göz içində xüsusi mərcəklər, yəni linzalar yerləşdiririk ki, onların vasitəsindən bəzən insan həm yaxını, həm uzağı tamamən eynəksiz 18-19 yaşındakı kimi görür. Bəzən xəstələrimə zarafatçə deyirəm, sizi 18 yaşınıza qaytaracağım. Bəli, günümüzdə mirvarı suyu qorxmağa dəymə bir patologiyadır və müasir cərrahi üsullarla dəqiqələr içində iynəsiz, ağrısız, narkozsuz və fəsadsız insanları əməliyyat edib qabaqki sağlamlıqlarına və görmələrinə qovuşdura bilirik. Bu yaxınlarda komandamız Shaolin idman növü haqqında reportaj çəkəcək dediklərində çox təəccübləndim. Açığı bu idman növü haqqında heç bir məlumatım yox idi. Əgər siz də mənim kimi Shaolin idman növü haqqında məlumat almaq istəyirsinizsə, ekranlarınıza yaxın oturun. Azərbaycan Shaolin Döyüş Sənəti Federasiyası rəsmi olaraq 2008-ci dövlət qeydiyyatına keçmişdir. Ancaq buna baxmayaraq 20 ildir Azərbaycanda fəaliyyət göstərir. Shaolin Döyüş Sənəti dedikdə Shao kiçik, Lin isə meşə deməkdir. Yəni kiçik meşə rahibləri həmin meşədə məşq edərək, həmin məktəbdə, məbəddə məşq edərək bu idman növünü dünyada tanıtmışlar və inkişaf etdirmişlər. Yəni Shaolin Döyüş Sənəti həm döyüşlə sanda döyüşü və taolu. Yəni taolu dedikdə bütün Shaolində yaranan idman növləri. Cütqundo, Wing Chun, Shaolin Chuan, Tai Chi Chuan. Bunlar hamısı Shaolin döyüş sənəti adlanır. O cümlədən bizdə hal-hazırda Shaolin sanda və Shaolin taolu üzrə Azərbaycanda bu idman növü yüksək səviyyədə inkişaf etdirilir və 100-dən çox dünya çempionumuz var. Sanda döyüşündə rəqibi zərbələr yetirdikdə 3 saniyə müddətinə rəqibi yıxmaq olar. 3 zərbədən artıq zərbə olduqda bu qaydasız sayılır və cərmə verilir idmançıya, xalı çıxılır. Taolu isə idmançı harada başlayırsa kompleks hərəkətlərin yığımını həmin başladığı yerdə qurtarmalıdır. Shaolin döyüş sənətində həm gimnastik hərəkətlər, həm yüngül, həm özünü müdafiə, həm fəlsəfi dərslər keçirildiyi üçün Azərbaycanda hal-hazırda yeniyetmə gənclərin bu idmana marağı daha çoxdur. İdmançılar burada tək idmanla yox, həm təhsillə məşğul olurlar, fəlsəfi dərslər keçirilir mütəxəssislərimiz tərəfindən və dünya Avropa çempionatlarında Azərbaycanı yüksək səviyyədə təmsil edirlər.
uğurlu döyüşçü kimi yetişmək üçün idmançı, baxır idmançının zehininə götürmə qabiliyyəti. Ancaq bu məşq davamiyyətini ardıcı gələn idmançı 6 ay, 1 il müddətində həmin idmanın müəyyən qaydalarını yiyələnə bilər. Bizim idmana yaxınlaşan valideynlər ilk sualı bu olur ki, bizim evladımız bu idmanla məşğul olsa hər hansı bir zədə almaz ki, bəli, idmançı sığortalanmayıb, idmanda zədə də ola bilər. Ancaq qeyd etdiyimiz kimi, bizdə əlifbadan başlanır. Orta məktəbdə dərsdə əlifbadan başlanır kimi, bizim idman növlərində də əlifbadan başlanılır. Ardıcıl olaraq tam hazır olmayana qədər idmançı döyüşə buraxılmır. Taoludur isə tamamilə zədə yoxdur. Taolu Çində 120 yaşlı ustadlar hal-hazırda məşq edirlər və bizdə qadın qruplarımızda var, qızlarımız, yeniyetmə gənclər, idmançılar. Heç bir zədə almayıblar demək olar ki, Taolu üzrə. Sanda ilə məşğul olan idmançılarımız hər hansı bir yaş qrupunda, yaş dövründə məşğul ola bilər. Ancaq taolu çox çətin olduğu üçün bir hərəkətin üstündə elə olur 6 ay məşğul olmalıdır ki, həmin hərəkəti çıxarılsın bədəndən. Yəni taolu çox çətindir. Hər stil burada fərqlənir. İmtahanlar da, yarışlar da keçiriləndə fərqli şəkildə keçirilir. Beynəlxalq Şaolin döyüş sənəti assosiasiyalarının qaydalarına uyğun olaraq keçirilir. Çəki dərəcələri, yaş qrupları var. O cümlədən taolu isə həm silahlar, uzun silah, qısa silah, açıq əl. Valideynlərə üz tutub demək istəyirəm ki, mən özüm də valideyn olaraq, mənim də hal-hazırda iki övladım bizim Şaolin döyüş sənəti ilə məşğuldur. Bu döyüş sənətində qeyd etdiyimiz kimi tək idmançı kimi yetişmək yox, insanın həyatda bir insan, normal, faydalı cəmiyyətə bir şəxsiyyət kimi yetişdirmək üçün onlar övladlarını məsləhət görürəm ki, idman növlərinə qoysunlar, fərqi yoxdur. Ən əsas odur, cəmiyyətə layiqli bir övlad olsun. Xəyyam Nisanov. Hamımız onu müğənni kimi tanıyırıq. Məyərsə o at minir, boksla məşğul olur, fitnessə gedir. Ən doğrusu özü danışsın. Sonra deməli, musiqi ilə paralel olaraq idmanla məşğul idim və həvəsim də var idi. İdman Akademiyasına daxil oldum 2001-ci ildə, 2004-cü ildə bitirdim. 4 il ixtisas qaçış üzrə idi, 100, 200 və 400 metr məsafələr yüngül atletika üzrə yəni çalışırdım. 4 il, ondan sonra isə paralel olaraq başladım digər idmanlarla məşğul olmağa, biraz üzgüçülük. Sonra boksla məşğul olmağa başladım. Bax, bu son 3-4 il ərzində. Çoxdan uşaqlıqdan arzum var idi ki, mən at sürə bileyim, amma çox qorxurdum atlardan, belə deyərdim. Və son bir neçə ay bundan öncə gözəl bir insanla tanış oldum. Oruc dayı, mənim müəllimim, dağçılıq mərkəzində. Dəfələrlə bura gəlirəm, həftədə olar ki, 3 dəfə, 2 dəfə qışdan başlamışdıq, dekabr ayından. Və bugünkü gündə artıq yavaş-yavaş sürməyə öyrəşmişəm, artıq atdan qorxmuram və mən deyərdim ki, heyvanların içində at çox sadiq olan bir heyvandır və onunla dost olsa insan, məncə bu çox uzun ömürlü bir dostluq ola bilər. Take that baby.
Həm də ki, at sürmək, mən sizə deyərdim, insanın stresini də çıxardır. Gündə bir sürü müxtəlif insanlarla görüşürük, bəzi negativ insanlarla görüşə bilirik və o negativi tam özündən buraxmaq üçün bax, bu idman növü insana çox kömək edir. Və at sürəndə insan heç nədən daha fikirləşmir. Kimsə zəng vuracaq və hansı işlər var. Məhz istiqamət bu işdə olur və məncə çox yaxşı bir şansdır. Gündə heç olmasa yarım saat, bir saat at sürəndə bütün stresi çıxardasan. Yəni, çox pozitiv bir energiya verir insana. Fitnesslə çox yüngül və heç bir çəki qaldırmadan, sadəcə yəni kardio edirəm hər gün, ola bilər 5 kilometr, 6 kilometrə yaxın məsafələr qaçış. Ola bilər ki, belə bir hadisələr baş versin ki, yəni fitness onu kömək eləməz. Hər halda boks insanın özünü yəni, qoruya bilər insan. Düzdür, onu istifadə eləmək olmaz, qadağandır yəni adi həyatda. Çalışıram hər zaman ağlımla yəni idarə edeyim. Hər bir yəni ki hərəkətimin necə deyirlər düşünüb edeyim, amma insandan asılı deyil. Ola bilər ki belə bir hadisəyə düşəsən ki belə bir şərait olsun ki yəni vurmaq lazımdırsa gərək vurasan. Hər bir kişinin vuran əli olmalıdır mən düşünürəm və ailədə əgər oğul varsa gərək ona bu vərdiş olsun ki bu insan yəni özünü qorumalıdır. Hansı bir hadisələrdə. Ondan ötürü də mən istəyərdim ki, mənim evladlarım da idmanla məşğul olsunlar inşallah gələcəkdə və mən də çalışaram ki, onları bir düz istiqamətə yəni yönəldim. Həyatda çətin olur. Ring belə şeydir ki, yəni cəmi 30 dəqiqəlik bir fraqmentdir. Amma həyatda yaşamaq düzgün və necə deyirlər, özünü idarə etmək yəni daha çətindir. Məktəbdə həm döyülmüşəm, həm də ki döyülmüşəm, hər şey olub. Mən bu dəqiqə desəm ki, hər zaman kimisə döyülmüşəm, yalan olar. Çünki uşaqlıq dostlarım buna baxıb deyərlər ki, axı belə olmayıb. Bu, hər bir uşaqların, hər bir oğlanın bir tarixidir də. Yəni, həm döyülə bilir, həm döyə bilir. İndi isə mən deyərdim, son 2 ildə heç bir hadisə baş verməyib. 2 il bundan öncə balaca bir hadisə olub, o da ki, xaricdə. O da çox yüngül şəkildə. İdmana mən çalışıram ki, hər gün vaxt ayırım. Bu, mənim artıq həyat tərzimdir. İdman ümumiyyətlə insanın həyat tərzi olmalıdır. Necə ki, kim hansısa peşə ilə məşğul olursa, mən musiqi ilə, hər gün musiqi ilə məşğul oluram. 1 saat ya 40 dəqiqə hansısa bir işlər görürəmsə, onunla paralel idmanı yəni buraxmıram. Gec oyansam da yuxudan və yaxud da vaxt az olsa da, heç olmasa 1 saat gündə idmana mən çalışıram ayrım. Həftədə 5 dəfə, 6 dəfə idmana gedirəm. Hər kəs üçün də məsləhət görürəm ki, çalışın ki, idmanla hər gün məşğul olmaq. Bu idman sizin həyatınızın tərzi olsun və qrafik artıq yemək kimi qrafika düşsün. Yəni necə gündə 3 dəfə insan qida alırsa, idmanla da hər gün məşğul olmaq lazımdır. Pəhriz yeməklərinə davam, yağlı yeməklərdən uzaq durun. Bunu sizə mən, doktor Cahid olaraq deyirəm. Pəhriz ilə 25 kilo çəki atmış bir insan. Mətbəx rubrikamıza diqqətlə izləyin. Verilişimiz bitdikdən sonra siz də nahara onlardan hazırlayın.
Plastik estetik əməliyyatlardan sonra insanın özünə olan güvəni artır. Kompleksləri özünüzə dərd etməyin. Onların həlli yolu doğru estetik cərrahdadır. Əhali qrupu belə fikirləşməkdədir ki, botoks ancaq qadınlara məxsusdur. Bu belə deyil, gözəlləşmək, öz yaşını daha cavan bir görüntüyə gətirmək, özünün psixoemosional vəziyyətini daha stabil saxlamaq həm də kişilərin haqqıdır. Yəni, kişilər də botulotoksin A ilə özün sahib olduğu dinamik və statik qırışlardan, üz görüntülərindən azad olmaq və daha bir cavan görüntüyə gəlmək hüququndadırlar. Kişilər botoks etdirən zaman üzün yuxarı 3-də 1-ində olan qırışlardan tamamilə azad olmuş olur və onlar bu botoks prosedurundan sonra orta hesabla 6-7 yaş daha cavan bir görüntüyə sahib olmuş olurlar. Tamaşaçılarımızın nəzərinə çatdırmaq istərdim ki, botulotoksin A preparatı ancaq qırışların korreksiyası məqsədi ilə deyil, digər məqsədlərlə də istifadə olunur. Misal üçün, təbabətdə gingival gülüş deyilən bir gülüş var. Yəni, insan gülən zaman yuxarı damaq, yəni diş dibi yuxarı damaq tamamilə görüntüdə olur və bu insanlar bu görüntüyə görə həmişə gülən zaman əlləri ilə öz gülüşünü gizlətmiş olurlar. Bu gingival gülüşlərin korreksiyası məqsədi ilə də botoks vurula bilər. Süsü nöqtələrdən vuran zaman artıq yuxarı üst damaq gülən zaman tamamilə açılmır və dişlərin dibi yumşaq damaq görünmür. Bəzən burun ucu enli olan xanımlar, cərrahi əməliyyatdan çəkinən xanımlar, bəylər burun ucunun daha nazik bir görüntüdə olması üçün gülən zaman burun qanatlarının enli görüntüsündən azad olmaq üçün də botoks preparatlarından istifadə edə bilər. Beş yaşdan sonraki xanımlar, bəylər, boyun nahiyəsində olan qırışlar, xüsusən boynu sağa sola baxan zaman dəri dartılması və vətər proyeksiyalarının görüntüdən azaldılması üçün xüsusi botoks preparatının xüsusi nöqtələrə yerilməsi ilə bu görüntülərdən azad olmuş olarlar. Eyni zamanda botoks əhalinin daha çox tanıdığı kroniki migren xəstəliyindən, yəni baş ağrılarından əziyyət çəkən insanlarda bu ağrı tutmalarını korreksiya etmək üçün bu gün çox uğurlu botulotoksin A preparatının istifadəsindən yararlana bilərlər. Belə ki, hətta uzun müddət dərman preparatları ilə bu ağrılardan azad ola bilməyən insanlar botoks preparatı ilə bu ağrılardan tamamilə azad ola bilərlər. Bunun eyni zamanda bu tipli müalicəvi yanaşı xüsusiyyətləri də vardır. Tamaşaçılara tövsiyəmiz botulotoksin A preparatından lazım olan halda ilkin yaşlarda göstəriş olan müddətdən başlamaları və bu preparatların köməyi ilə özlərində olan qocalma tempini, mərhələlərini ləngitmələridir. Yəni, bu preparatlardan istifadə edərək onlar uzun illər öz cavanlıq görüntüsünü, cavanlıq vücudunu qoruyub saxlaya bilərlər. Hər gününüzü fərqli yaşayın, çünki bu anlar bir daha yaşanmayacaq. Paytaxtımızda bugün çox əlamətdar gündür. 30 aprel Bakı Marafon günüdür. Mən də marafonun iştirakçısıyam. Gəlin, marafonda görüşərik. Başlayaq. Daha yorğun bir iş... Yaxşı, deyim də, bir də deyim. Daha bir iş... Bəs nə deyim? Necə? Bilirəm. Yox, necə? Yaxşı. Bu yazın nəyi, nə? Yox, yaxşı. Sonra biz də səliqəli, dəbli, Bu boyda şeyi bir də təkrarlayım. Oldu, daha nə olsun? Amma bitti. Bəsdir. Yaxşıdır, bitti. Mən bunu bir də təkrarlamayacağım. Onu kəsərsin.